Allah insana verdiyi nədir? Sağlamlıq. Sağlamlıq. Sən onu məhv eləyirsən, sonra deyirsən ki, başlayırsan, müraciət edirsən. Ay Allah, mənim günahım nədir? Sənin günahın odur ki, normal qidalanmadın. Günahın odur ki, normal su içmədin. Bol miqdarda su içmədin. Sən Seyfəddin doktor deyir, 3 litr su iç. Biri deyir ki, mən yanında içirəm, gündə 1-2 stəkan içirəm. Sən o 1-2 stəkan su içən adamın sözünə baxırsan və bu günə qalırsan. Təmiz havada ol, bütün günü televizorun qabağında, ya əlində telefon, havasız yerdə qalırsan, baş ağrını tutur, mücərrələrin havasız qalır, oksigensiz qalır. Və təbii ki, deyirəm, çox yemə, deyir, o qədər çox yemə, ağırlıq etsin. O qədər az qalma, can əldən geçsin. Çox yeyirsən, çəki artır, oynaqlar sıradan çıxır, ürək piylənir, qaracər piylənir, böyrək piylənir, yenə ömrün özün gödəldirsən. Ona görə də mütləq mənada bol miqdarda hərəkət, çox miqdarda hərəkət. Məsələn, şəkər xəstələri üçün ən gözəl məsləhət sürətli yerişdir. Bol miqdarda sudur. Qoy məlhəmlərimizi bir də təkrar edeyim. Bu gördüyünüz